Hər vaxtınız xeyir, dəyərli izləyicilər. AXC TV nefrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyim. Beləliklə, keçid alaq xəbərlərə. Dövlət İmtahan Mərkəzi tərəfindən iyulun 14-də 3-cü ixtisas qrupu, iyulun 15-də isə 2-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanları keçiriləcək. Mərkəzdən verilən məlumata görə, imtahanlar Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Qazax, Axstafa, Sumqayıt, Abşeron, Mingəçevir, Şəki, Zaqatala, Bərdə, Ağcabədi, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Səlyan, Lənkəran, Cəlilabad, Masallı, Quba və Xaçmazda təşkil olunacaq. Türkiyə Azərbaycana dostluq jesti olaraq 100 min qutu Favipravir dərmanı göndərəcək. Bu, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyə hökuməti ilə Azərbaycan hökuməti arasında tibb sahəsində yardımın göstərilməsinə dair anlaşma sazişini təsdiqinə əsasən reallaşacaq. Futbol üzrə Amerika Kubokunun finalında Argentina millisi Braziliya komandası ilə qarşılaşacaq. Oyun iyulun 11-də keçiriləcək. Yeni qurum yaradılsa da, medianın problemləri hələ də qalmaqdadır. Bu fikirlər AXC TV-nin Azad Meydan verilişində Bakı Dövlət Universitetinin professoru, əməkdar jurnalist Qulu Məhərrəmli və media hüquq üzrə ekspert Ələsgər Əhmədoğlunun debatında səsləndirilib. Verilişə ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Pakistanın Azərbaycandakı səfiri Bilal Hayı Şuşaya səfər edəcək. Bunu Pakistanlı diplomat jurnalistlərə açıqlamasında bildirib. Qarşıdakı günlərdə sizin tarixi və mədəni paytaxtınız Şuşaya səfər edəcəyim. Əlbəttə ki, mən özüm şəhəri gördükdən sonra Pakistanlı investorları imkanlar barədə daha yaxşı məlumatlandıra biləcəyim. Azərbaycanda bir sıra xəstəxanalar Bakı Baş Səhiyyə Mərkəzinə birləşdirilib. Həmin xəstəxanalar yenidən təşkil olunub. Xatırladaq ki, bundan əvvəl Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzi xüsusləşdirilmiş Angioloji Mərkəzinin ona qoşulması ilə yenidən təşkil olunub. Eyni zamanda Fərəcov adına Elmi Tədqiqat Pediatriya İnstitutu, Uşaq Nervoloji Xəstəxanası və 6 nömrəli Uşaq Klinik Xəstəxanasının ona qoşulması ilə yenidən təşkil edilib. İyulun 8-inə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, iyulun 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Həmin gün Azərbaycanın bəzi rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, bəzi yerlərdə arabir güclənəcək. Bakı Dövlət Yol Polisi İdarəsi nəqliyyat vasitələrində yanğın təhlükəsizliyi ilə əlaqədar sürücülərə və avtomobil sahiblərinə müraciət edib. Bildirib ki, bəzi nəqliyyat vasitələrində od söndürənin olmaması problem yaradır. Dövlət Yol Polisi sürücüləri hər hansı cərimə gözləmədən öz təhlükəsizliklərinin qeydinə qalmağa çağırıb.